الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين أعوذ بالله من الشيطان الرجيم قل من كان في الزلالة فليمدد له الرحمن مدّا Hicaz bölgəsində Bəisət dövründə o vaxtki peyğəmbər Əkrəm Allah tərəfindən məb'usuldu. Həm Cəhiliyyət baxışı var idi. Əqidət hətta nən Cəhiliyyət var idi. İnsanlar putpərəstlik səviyyəsində özməbədəllərinə inanmışdılar bu içi insanı yaradan insanı becərən insanın tədbir edən rəbb-i cərəh ehtiyatsız ola sonsuz ola həçim ola o içi Quran Allah barəsində izahat verir vənid həmid samət. Ləhul əsmaul-hüsnad. Bu səviyyədə Allahı dərk edə bilmemişdilər. Allahı yaradan kimin sonra aləmi Allah buraxıb öz başına rəbbilər idarə edirə. Bu cəhiliyyət inanc idi. Bu cəhiliyyət əqidə sahəsində idi. Bu ayələrdən Cəmbəriyam surəsinin 73-cü ayəsindən başlayıb bir ayrı məsələdə düşününür. O da budur ki, əxlaqi cəhətdən də cəhiliyyətdə yaşayıdılar. Əxlaq təfəkkürləri də ki, dəyərin ölçüsü nədir? Hansı insan Deyərli dil hansı insan çamilləşib, hansı insan fəzilətə malikdir, bunun ölçüsünü tapmaqda da cahiliyyət formasında qəzavət elidilər, cahiliyyət formasında baxırdılar. Təkcə inancı cahiliyyət idi. Əxlaq cahiliyyət də var idi. Meyyare fəzilətdə, dəyərdə mal və qüdrət bilirdilər hər kimin malı çox idi, bəs fəzilətli bir insandı. Həqiqət ondadı. Hər kimin istoli vardı, bəs həqiqət ondadı. Mal və qüdrət fəzilətə nişanı kimi baxılırdı. Fəzilətə insan dəyərinə meyar kimi baxılırdı. Ona görə ilk İslamın avvallarında bəzi insanlar içə müsəlman oldular, maddi imkanatları az idi. Çox az insanlar o zaman müsəlman olanların içində imkanlı idilər. İmkanlı da var idilər, amma çox imkanatları az idi. Ona görə belənti meyyarları ilə istidilər zəmiyyətdə bir cahiliyyəti yenidən davam versinlər çünki əgər onlar haxdırlar bəniyə biz sərvətdə yox əgər onlar haxdırlar bəniyə biz qudrlətdə yox bizim sərxış yaşayışımız var bizim rahat iqtisadi yaşayışımız var ular əgər haxdırlar niyə belə rahat yaşayışları yoxdur bu ölçüləri Həqiqətə bir ölçü kimi baxırdılar. İndi də müasir dünyada insanları çaşdırmaq üçün beləncə bir təfəkkürlər var. Həqiqət meyarını bir rifahda, bu içində bunun sərvəti çoxdur, bəs həqiqət ondadır. Bunun qudratı çoxdur, bəs həqiqət ondadır. Onda görürdülər. Bunun əsl çəçü də xyaldan irəli gəlir. İnsan o zaman çə aqlını həyatda yaşayışında tətil elədi, ağl ilə araşdırmağa baxmadı, xiyali ilə araşdırmağa baxdı. Ağl əvəzinə xiyar xiyale. Quranın terminində muxtal, muxtal yəni xyaldan yaşayan, fantaziya ilə yaşayan axı xiyalla yaşayır bu e, sərvəti fəzilət görür qüdrəti əqaniyyət görür həqiqət görür və bunla belənci bir e, sözlər belənci bir hökmlər deyər quran buruçi kul men ka nafi zalalə bəzən insan bu içə dünyada işi dünyəvi cəhətdən yaxşı gedir. Bunun mənası budur ki, həqiqətdədir. Bəzən insanın işi dünyada maddi cəhətdən inkişaf edir, amma birdən yıxılır. Birdən yıxılanda daha dərdilə əzab çəkir. Bir budur ki, insanın bir istolusu nə, bir maşını avariyə düşə. Bir də bucə nə var, hamısı əlindən alalar. Özü də bir 50 il qazandığından sonra 50 il ondan bundan münaqişə ediyəndən sonra, 50 il ondan bundan nizaa eliyəndən sonra, haram halal qatandandan sonra birdə məlindən alalar. Bağlılıq ürəyində qalar, vəli o əşyanı əlindən alalar. Qur'anın bir mantiqi var, o məntiq əcib bir məsələdir. Qur'an bunu şey dünya zinətdir. Dünya görüntüdir, zinətdir bəşərə ta qala bilsin dünyada. O vaxt ki, insanların hamısının köçüttü o tərəfə, bu dünyanın hamısını düzənləcə deyəcək yox. Bu dünyanın varlığı və həqiqəti faqat zinət səviyyəsindədir. Ki insanlar cazib olsunlar burda dayana bilsinlər dünyada. Allahın məsləhəti budur ki, insan dünyada bir müddəti qalsın, ta insan inkişaf eləsin. Bu bir meydandır, bir məktəbdir. İnsan burda e, müsbət cəhətlərini, mənfi cəhətlərini inkişaf elətdirəcək. Bu zinət meydanıdır. Amma o vaxt ki, çökmə də bu zinətlərin hamısını da çöçüdəcək aradan aparıcı. Bir ayrı termin var Quranda, o termin də maraqlıdır. Zəhrətül hayat-ı dünya. Zəhrət o gülə deyellər ki, çiçəlibdi. Görmürsünüz bəzi məntəqələrdə ki, soyuq tezcələr meyvə-meyvələyi çıxmasın. Çiçəlmiş halda, qonca halında Gül cətirən halda daha dayanar, sular sönər qutular. Bu dünya da belədir. Biz dünyanı ağaçları biz zəifmişük. Dünya soyuqdur. Meyvə halına heç kimə çatmayacaqdı. Belə dəyər ki, dünyanın meyvəsini dəyə biləcəksən. Dünya qonca halındadır insana. O dunyanın obahavası biz yaratmışıq. Ağacını biz əkmişük. Dünya zinət, dünya şukufət. Şukufə yəni cəhләнmiş güldür. Zəhrat yəni cəhләнmiş gül. Meyvəyə çevrilmiriz. Mümkündür riyaset eləyəsən. Və o zaman çə riyasetün istəyir, binə örələnsin, istullarun möhkəmlənsin deyənlər getmək vaxtındır. Da meyvəsində im vida sən gör başqa sidaysın. O da cinə mivə dəyməyəcək. O da özünə bərpa eliyəcəkdir. İstəyəc bir rahat bir mivə dəyə bilsin deyəcəklər də mivə yoxdur. Sən getməlisən. Dəyyər bu hal dedi. Dir bəzi insanların da vəziyyətləri xoşdur. Budur ki onlara dünya mivə olacaqdı. Onlara dünya bağlılıq olacaqdı. Ürəklərini Bağlıcı yox, birdəm əlin nələrindən olacığı yox. Və bu əzabu daha çoxdur. az insanlara dünyada istidradz qanunu ilə Allah mutal davranar. Bu Qur'anın öz terminidir. İstidradz yəni mühlet verər, mühlet verər. Bu iqtisadi inkişaf edir ya bu qudrat səvi, istol səviəsində inkişaf edir. Zülmü çoxalar, haram yemağı çoxalar, başqa sahələrdə bu dağları yetkələr vaxtı böyüdü çoxaldı, mivə istəyir dərsin alallar əlindən. Nə deməkdir? Yəni bağlılığın qalar ürəkdə. Zəhmətlərin nə varındaha həməsə qalar bu bağlılıq səndən ürəyindən çıxmaz. Amma onaçı bağlasan əlindən alallar. Bu ikisi can vermək çətindir. Bu ikisi bərzəx həyatında insan Bəzən qəbr əzabı çətindir, çunu bağlılıq ürəkdə qalır, və laçin insanından ayırıplar. Ağar bağlılığı öldürsələr ki insana rahatdı. İnsan niyə balası uzaqlaşanda beləsindən, başqa bir şəhərə gedəndə, bir uzun bir səfərə gedəndə nə rahatdı? Uzaqlaşır, amma bağlılıq ürəkdə vardı. Məhəbbət qəlbdə qələbə də bal yəni nisbət Allahu Taala buyurur biz mal məhəbbətini qəlbilərindən çıxdırmayacağıq riyaset məhəbbətini qəlbilərindən çıxdırmayacağıq istol məhəbbətini çə qəlbilərindən götürməyəcəyük istolu alacağıq əlindən malı alacağıq əlindən oğul əlindən çıxacaq imkanat əlindən çıxacaq bəs nə qədər yuxarıya gedir o qədər çi yoxarıya gedir bu bağlılıq çi çoxalır. Mivə dəyən vaxtda biz mivəni verməyəcüyük beləsində. Çünki dünya mivə üçündədir. Dünya zəhrətül hayat dünya. Dünya cə halında də soyuq bir aləmdə soyuqluğu var. O məntəqələrdir ki, ağac orada mivə olmaz. Vuruçu menka nə fəzlalə. O cəs azmüşdad yaşiya davamlı azmışı ola bir budiz insan bir ləhsə günah eliyə tövəliyə bu yox o iki ardıcıl zəlalətdədi Allahutaal bunu zəlalət içindədi mən ka nə fəz zəlalə o iki azmağın içindədi fəlyamdud ləhür rahmano madda bunu rahman da mühlet verər bir müddət verməyi. Allah da buna müddəti verir belənci bir zəlalətin içində cumar getdikcən zəlaləti zahirdə çoxalır, zahirdə qüdrət çoxalır, zahirdə sərvət çoxalır, haram yemaq çoxalır, həqiqətdə, həqiqətdə zülm eləmək çoxalır. Bu belənciçi oldu, hətta izarəv. Ta o zamana qədər ki, görə mayuadun on iki biz söz vermişdik. Onuncu biz qorxudurduq əvvəldən beləsini ona görə. Ona görənə qədər bu cuya böyürə, cuya inkişaf eləyir. Bilmir ki o cuyanın obzi tərəfi pərdə cisə çənara, həqiqət tərəfi böy bir əzabdır. Tüm bu bağlılıqları qəlbinə vurub Lakin bir dem alından alacaq, yox, bağlılıqları qalacaqdı. Ürəkdə, qəlbidə qalacaq. Və lakin dərd çəçəcək. Ayrılıq qazandıqlarının, istollarının ayrılığının dərdin çəçəcək. Lakin yoxdu da. İstol yoxdu, qüdrət yoxdu, sərvət yoxdu. Əmə əzab ya dünya əzabuna üzbəyiz olacaq və əmə saa ya qiyamət əzabuna üzbəyiz olacaq. Dünya ağazi miyəvərən ağazdadır. Dünyaya insan çox bel bağlamasın. Dünya fəqət bu xatirədir ki, insan imkanatı dünyadan öz inkişafı üçün faydalan Fasəyə alamun onda biləcəklər. Mən hovə şerrun məkanən və azəfə jundən. Onda biləcəklər kim daha pis diyəri və kim daha zəif də qoşun baxımından. Burada dirbə malı çoxdur, istehli çoxdur, bəs qoşunu çoxdur. Orda görəcək heç biri yoxdur. Hətta əzazə də Allahın qoşunudur. Əmirul-möminîn nəhsəbəlağədə burur zəvārə hükm şühuduh. Sizin üzvləriniz üz, Allahın cünüdudur, Allahın qoşunlarıdır. Sən ağzın sənə əmanətdir Allahındır. Və yeri gələndə bu ağzun sənun əleyhüvədir, qoşundur Allahın onda gör ki, aməttə insanın əzəsi insanın əleyhinə şahadət verəcək. Bunun mənası nədir? Bunun mənası budur ki, sən inci xiyal elirdin. Malun, sərvətün, qudrətün sənəndir, səlündir. Sənin iş əzun da səndədir. Sənin Alləhəvə başlayacaq şahadət verməyə ki, mənnən günah elədin, məndən haram yola getdin. Cəvarə hükm şəhudə Sizin əzaz Allahın şahidləridir və cünüdu vallahn qoşunlarıdır. Пас qoşun cəhətindən səbəb biləcəksən kim qüdrətlidir. Hətta bu ayəni rəsidisənçi sənçi sərxoşsan öz imkanatı var, o imkanatı da Allahla müqayis edəndə biya səbr ilə olunsa görər ki İnsanın hər nəyi var, onlar da Allahın qorşunudur. Allah mutaal insanın imkanatı ilə özünə əzab verəcəkdir. Çin pis məkandadır biləcək insan. İnsan deyir bə dünyada sərxoş olub nəçə günlüx Miraj dalında yaşamaq bu yəni məkanı xoşdur sarayda yaşadı bunu biləcək ki kimin məkanı daha pisdir. Bəs bu ailələr bizə deyir xyalla yaşamayın. Bu ailə bizə deyir ki bəzən qüdrət və sərvət çaşdırır insanı, sərxoş edir insanı. Və bu sərxoşluqda da Allah mutal bəzən insana tamvi heliyər dünyada amma acar jürsə baş tutmur elə bunu böyüdər qudratını, sərvətini bu xiyal eliyər və böyür. Lakin bundan əzab da içərisi. Çün bunlar hamısının bir dəm olacaq əlindən. Hamısı bir dəm əlindən çıxacaq. Na qədər çox yuxarıya çıxır ağacla, ağacın na qədər çox yuxarısına çıxır, haman yuxarı yerdən düşəcək yerə. السلام عليكم ورحمه الله وبركاته